Selam. Ümumi tarix 8-ci sinif. Şimali Amerika'da yeni İngiltere. Şimali Amerika'da İngiliz məskənlərinin salınması. Sərvət axtarışında olan Avropalıların Amerika qitəsini kəşf etməsindən keçən bir əsr ərzində buraya xeyli Avropalı gəldi. 1607-ci ildə Şimali Amerika'da ilk İngiliz koloniyalarının təməli qoyuldu. İngiltere'den buraya köçüb gelenlerin sayı kütləvi şəkildə artırdı. Buna səbəb İngiltere'de kəndlərin torpaqsızlaşması və əhalinin dini təqiblərə məruz qalması idi. Köçüb gelenler tədricən ölkənin şimalına gedərək bir neçə koloniya yaratdılar. Bu koloniyaları yeni İngiltere adlandırdılar. 17-ci əsrdə Amerika'ya gələnlərin çoxu ingilislər idi. Lakin bəzi koloniyalarda Hollandlar, İsveçlər, Almanlar da məskunlaşmışdılar. 1619-cu ildə Amerika'ya Hollandiya gəmisi ilk qara dərili Afrikalıları gətirdi. Koloniyalar necə idarə olunurdu? Koloniyalar İngiltərə kralı tərəfindən təyin edilmiş qubernatorlar tərəfindən idarə edilirdi. Hər bir koloniyanın varlı kolonistlər tərəfindən seçilmiş qanunverici məclisi var idi. Köçüb gələnlər əvvəllər yerli əhali olan hindulara dinc münasibət bəsləyirdilər. Hindular ibtidai icma quruşunda yaşayır, ovçuluq qismən də əkinciliklə məşğul olurdular. Onlar eyni zamanda yeni sakinlərə qarğıdalı və tütün becərməyi də öyrədirdilər. Gəlmələrin yeni torpaqları zəbt etmək ehtirası yerli hindularla toqquşmalara səbəb oldu. Hinduların məğlubiyyətinə aşağıdakı amillər, pis silahlanmaları, odlu silahlarının olunması və birləşə bilməmələri səbəb olmuşdu. 17-ci əsrdə müharibələr nəticəsində hinduların bir qismi fiziki cəhətdən məhv edildi, soyqırımına məruz qaldı. Bəziləri isə qərbə tərəf İnsan yaşaması üçün son dərəcə əlverişsiz olan dağlıq ərazilərinə sıxışdırıldı. Beləliklə, Avropalıların gəlişi Amerikanın yerli sakinlərinə heç də xoşbəxtlik gətirmədi. Şimali Amerikada ingilislərin ilk salınan Virginia koloniyasından başqa Maryland, Şimali və Cənubi Carolina, Georgia adlı koloniyaları yaradıldı. Hindulardan zor və hilə yolu ilə əldə edilmiş torpaqlar hesabına Atlantik okeanı sahillərində 13 İngiliz koloniyası təşkil edildi. 17-ci əsrin 30-cu illərində İngiltərə hökuməti kolonistlərə öz başına yeni ərazilərə köçməyi, torpaqlar tutmağı qadağan etdi. 1763-cü ildən isə bu qadağa Allegan dağlarının qərbindəki torpaqlara da aid edilmişdi. Lakin buna baxmayaraq kolonistlər qərbə tərəf köçərək burada məskən salırdılar. Boston şəhəri Şimali Amerikanın ən böyük limanına çevrilmişdi. Ölkədən balıq məmulatları, gəmi avadanlığı, ağac materialları, spirtli içkilər ixrac olunurdu. Ticarət sürətlə inkişaf edir, orta koloniyalarda ticarət daha geniş yayılırdı. 17-ci əsrin sonu 18-ci əsrin ortalarında Britaniya hökuməti Şimali Amerikada müstəmləkələrin əleyhinə bir neçə qanun qəbul etdi. Müstəmləkədə manufakturaların açılmasına və başqa məhsulların istehsalına qadağa qoyuldu. Bütün koloniyalarda buraxılan kağız pullar ödənç vasitəsi kimi tanınmırdı. Kral ordusunu mənzil və ərzaqla təmin etmək tələbi qoyulurdu. Bütün çap məhsullarına vergi möhürü vurulur və rüsum alınırdı. Buna cavab olaraq Şimali Amerikada İngiltərə hökumətinə qarşı Azadlıq Oğulları adlı gizli təşkilat yarandı. 1765-ci ildə koloniyalar öz nümayəndələrini New York'a qurultaya göndərdilər. Qurultayın qərarına əsasən İngiltərə parlamenti koloniyaların razılığı olmadan onlara vergi qoya bilməzdi. İngiltərədən gətirilən malları boykot edilməsi qərara alınırdı. Buna baxmayaraq İngiltərə parlamenti koloniyalara satılan çayın gömrük haqqını artırdı. Kolonistlərin boykot hərəkatını sarsıtmaq məqsədi ilə 1773-cü ildə Ost Hind şirkətinin çayla yükləmiş bir neçə gəmisini Boston limanına göndərdi. Ost Hind şirkətinə
sahip gömüş hakkı ödenilmekle nispeten ucuz kıymete satmak hüququ verdi. Buna etiraz olarak Hindu paltarı giyinmiş gizli təşkilatların üzvləri gəmlərə hücum edərək çay qutularını suya attılar. Bu hadisə Boston Çay Qonaqlığı adı ilə tarixə düşdü. Etiraz aksiyasına cavab olaraq İngiltərə hökuməti Boston limanını bağlatdırdı, şəhər əhalisinə dəniz ticareti ilə məşğul olmağı qadağan etdi. Tezliklə Şimali Amerikadakı bütün İngiliz koloniyalarında üsyan baş verdi. İngiltərə müstəmləkəçilərinə qarşı silahlı mübarizəyə başlanıldı. Təşəkkürlər.